Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Bala Bəhmənli kəndi ərazisində yerləşən Sərhəd Zastavasının xidməti sahəsində dövlət sərhədinin pozulması əlamətləri aşkar edilib. Sərhəd Zastavası silaha komandasına qaldırılaraq ərazi qapadılıb. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə keçirilən sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində Füzuli rayonunun Araz Zərgər kəndi ərazisində gizlədilmiş yerdən 2 ədəd bağlamanı götürərək Toyota Camry markalı avtomobillə ərazidən uzaqlaşmağa cəhd göstərən 2 nəfər şübhəli şəxs saxlanılıblar. Avtomobil sürücüsünün Moskva şəhər sakini 1977-ci il təvəllüdlü Vəliyev Hüseyin Vəlixan oğlu və sərnişinin Hacıqabul şəhər sakini 1976-cı il təvəllüdlü Məmiyev Teymur Adil oğlu olmaları müəyyənləşdirilib. Onların götürdükləri bağlamalara keçirilən baxış zamanı ümumi çəkisi 14 kilogram 500 gram narkotik, 8200 gram marixuana, 4200 gram heroin, 2100 gram metamfetamin və 690 ədəd metadon 40 psixotrop tərkibli dərman həbinə bənzər maddə aşkar olunub. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir.